Bakı Slavyan Universitetinin Əlavə və Qiyabi Təhsil Şöbəsinin sabiq müdürü Dürdanə Əliyeva 6 il müddətinə azadlıqdan məhrum edilib. Ona Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub. İş üzrə zərər çəkmiş qismində tanınmış Bakı Slavyan Universitetinin Dürdanə Əliyevaya qarşı qaldırdığı 226 min manat məbləğində mülki iddia təmin edilib. Digər zərər çəkmiş şəxslərin mülki iddiası əsaslı hesab olunmayıb. Biz Slavyan Universitetində Allah Əlavə Təhsil Şöbəsində biz qəbula gəldik oxumaq üçün. Əvvəl qəbul etdi məni. Mən də soruşdum dəfələrlə ki, Bakı İslam Universitetini bitirmişəm. Qəbul edirsinizmi? Dedi, edirəm. Məndən pul tələb olundu və pulu alanda məndən müqavilə imzalanmadı. Heç bir şey olmadı. Ancaq pul tələb olunurdu. Qapıdan girəndən ancaq pul gətir, pul gətir, pul gətir. Məndən ümumi aldığı pul 8250 manat. Rüşvət alıb məndən, aldadıb məni. Təhsil haqqı ödəmişəm 4500 manat. Özünə götürüb mənimsiyib. Universitetdə ödənməyib. Əlavə 3000 diplomu təsdiqlətdirmək üçün, yerdə qalan pul da imtahanların pulu üçün. Halbuki imtahandan özüm keçmişəm. Sadəcə bizi tələb eləyirdi ki, mütləq pul gətirməlisiniz. İstəyirsən bil, bilmə, dedi, məni maraqlandırma, pul gətir. Mən də məcburi vəziyyətdə yəni gətirirdim. 8000 manatda mənə ziyan dəyib. Nurlana xanımın da yanına qalxmışdım. Nurlana xanım da tapşırıq verdi ki, bu işinə düzəlməlidir, belə heç bir şey yoxdur. Biz deyilik, bir neçə tələbədir, bir neçə deyilik, 120 tələbə olmalıdır məncə. 120 tələbənin haqqını və yemək olar. 19-20-ci ildə Dürdanə xanıma müraciət etmişdim, əlavə təhsillə bağlı, bir illik əlavə təhsillə bağlı. Təhsil haqqını mənə 2000 manat dedi, halbuki təhsil haqqı 1200 manat imiş. Deməli, burada da 800 manat əlavə pul alıb məndən, amma bu barədə heç bir məlumatım yox idi. Bu pulu mən ona əlbəl ödəmişəm və birinin də yazısı var, öz xətti ilə yazısı var ki, 1000 manat ödənilib, 1000 manat da sonra veriləcək, sonrakı 1000 manatı da verəndə, amma mənə heç bir kağız təqdim etmədi. Pulu soruşsaz ki, niyə əlbəl ödəmişik, bizə belə bir məlumat verildi ki, universitetin bank sistemi, kart sistemi işləmədiyinə görə ona görə biz ödənişi əlbəl edirik və təhsil müddəti bitdi və sonra məlum oldu ki, bütün bu pullar mənimsənilib, universitetin hesabına heç bir pul keçirilməyib, ona görə də bizim diplomlarımız verilmir. Dəfələrlə rəhbərliyə müraciət etdi, o zaman Nurlana xanım idi. Nurlana xanım dedi ki, mənim bu barədə heç bir məlumatım yoxdur. Necə olur ki, təhsil müəssisəsi tərkibində belə bir hadisə baş verir, amma ki, rəhbərliyin bundan xəbəri yoxdur. Yəni bilirsiniz, bir nəfər də olsa problem, yaxud iki nəfər də olsa başa düşüləndir. Amma kifayət qədər kütləvi şəkildə olanda ola bilməz ki, rəhbərliyin bu barədə heç bir məlumatı olmasın. Və Dürdanə xanım da dəfələrlə çıxışlarında dedi ki, düzdür. Mənim məhkəmədə dediklərimi o inkar etmədi. Dedi ki, tamamilə haqlıdır xanım, dedikləri hamısı düzdür. Amma mən o pulları alıb Nurlana xanıma təqdim etmişəm. Xatırladaq ki, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Dürdanə Əliyevanı cinayət məsuliyyətinə cəlb edib. Ona qarşı cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham irəli sürülüb. İttihama görə o, Bakı Slavyan Universitetinin Əlavə və Qiyabi Təhsil Şöbəsinin müdürü olduğu 2018-2021-ci illərdə mənimsəmə və rüşvət alma yolu ilə 226 min manat ələ keçirib. Dürdanə Əliyeva ittihama görə özünü təqsirli bilməyib. Tələbələrdən alınan pulu universitetin sabiq rektoru Nurlana Əliyevaya verdiyini deyib. Sabiq rektor isə məhkəmədə bütün qanunsuzluqlarda Dürdanə Əliyevanı ittiham edib.